Beyləqanda vətəndaşların etibarından su istifadə edərək onlara qarşı dələduzluq edən rayonun Əhmədli kənd sakini Rauf Süleymanov saxlanılıb. Beyləqan rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində tutulan Rauf Süleymanovun Beyləqan rayonu ilə yanaşı Bakı, Gəncə və Ağcabədidə yaşayan ayrı-ayrı vətəndaşlara qarşı dələduzluq etdiyi aşkarlanıb. Məlum olub ki, o vətəndaşları işə düzəltmək, xəstəliklərə görə təqaüd və sosial yardım düzəltmək, həmçinin Qarabağ əlillərinə veriləcək ev, avtomobil növbəsində adlarını irəli çəkdirəcəyinə inandıraraq ümumilikdə onların 60 min manatını mənimsəyib. Fakt üzrə araşdırma davam etdirilir.